Bir sıra şəxslər qabağızdan əlbir olaraq qrup şəklində ayrı-ayrılıqda onların müraciət etmiş güzəştli mənzil sisteminin istifadəçilərinin qeyri-qanuni yollarla, yəni müəyyən müdaxilələrlə daha sürətli şəkildə güzəştli mənzil əldə etmələri üçün xüsusi proqram təminatları hazırlayıblar. Və həmin proqram təminatlarını 30 mart tarixində mənzil seçim prosesinə tətbiq edərək, qanunsuz yolla mənzil seçimini həyata keçirərək, onlar artıq digər vətəndaşların mənzil seçimi imkanlarını məhdudlaşdırıblar və eyni zamanda dövlət orqanlarının fəaliyyətinə maliyyəsizlik törətməklə əhəmiyyətli şəkildə zərər vurublar. Bu xüsusi proqram təminatlarının tətbiqi nəticəsində mənzili özü seçmiş şəxslərdən öncə mənzil seçiminə gəlib çatmış və mənzili seçmək istəyən şəxslərin seçim imkanı məhdudlaşdırılıb. Yəni elə şəxslər ola bilər ki, mənzili bu seçimdə özü seçən şəxsdən daha öncə o mərhələyə gəlib çatıb seçmək istəyib, sadəcə bu xüsusi proqram təminatlarının tətbiq olması nəticəsində o seçimi edə bilməyib. Və ona görə bu ümumilikdə vətəndaşların ümumi və bərabər əsaslarla mənzil seçimi etməsinə maneçilik törədir. Yəni tək özü seçən adamlar da hansı kişi deyirsə var, onlar da yəni digər vətəndaşlara bu xüsusi proqram təminatları maneçilik törətməsəydi, yəni bilinmirdi hansı formada yekunlaşa bilərdi. Və bayaq da qeyd etdiyim kimi bu müdaxilənin nəticəsində güzəştli mənzil sisteminin istifadəçilərinin şəraitin qeyri-bərabərliyinin yaradılması, qeyd etdiyim kimi sistemin əsas məqsədlərindən biri olan bərabər şəraitin yaradılmasına ziddir və eyni zamanda nəzərə alsaq ki, bu xüsusi proqram təminatını istifadə edən, yəni bu yola əl atan şəxslər satışa çıxarılmış mənzillərin 60%-dən çoxunu seçiblər. Buna görə də ümumi olaraq bərabərlik prinsipi pozulduğuna görə bütün seçim nəticələrinin ləğv olunması barəsində qərar qəbul edilmişdir.